Oktyabrın 18-də Bakı Apellyasiya Məhkəməsində hakim Toğrul Əliyevin sədrliyi ilə Nobətəli Pələngovun Mərkəzi Seçki Komissiyasının qərarından verdiyi şikayət üzrə məhkəmə prosesi keçirilib. Namizədliyim AXCP Müsavat Seçki Blokunun 78 sayılı seçki dairəsindən irəli sürülmüşdü. Lakin dairə seçki komissiyası mənim və səlahiyyətli nümayəndəmin iştirakı olmadan namizədliyimin qeydə alınmaması barədə qərar çıxarıb. Və bu qərarın surəti bizə geç təqdim edilib. Bu qərardan Mərkəzi Seçki Komissiyasına şikayət verdik. Lakin Mərkəzi Seçki Komissiyası da Dairə Seçki Komissiyasının qərarını ləğv etmədi, deyə Nobətəli Pələngov bildirib. Namizədin nümayəndəsi Hafiz Həsənov proses zamanı iki vəsatət qaldırıb. Birinci vəsatət o olub ki, məhkəmə icra hakimiyyəti tərəfindən Nobətəli Pələngova edilmiş dənələrin çıxarılması üçün Azərsəl Telekom şirkətinə sorğu göndərsin. Lakin hakim nümayəndənin bu vəsatətini təmin etməyib. Nümayəndə Hafiz Həsənov hakimdən onu da xahiş edib ki, seçki məcəlləsinin 57.1-ci maddəsinin rəsmi şərh edilməsi və məcəllənin 112.10 və 112.1.10-cu maddəsinin müqayisəli şəkildə şərh edilməsi üçün Konstitusiya Məhkəməsinə müraciət edilsin. Hakim Toğrul Əliyev bu vəsatəti də təmin etməyib. Mərkəzi Seçki Komissiyasının nümayəndəsi isə bildirib ki, Mərkəzi Seçki Komissiyasının qərarı ədalətlidir və ekspert rəyinə əsaslanır. Nümayəndə hakimdən iddianın təmin edilməməsini xahiş edib. Məhkəmə qərarı alıb ki, iddia təmin edilməsin və Mərkəzi Seçki Komissiyasının qərarı qüvvədə saxlanılsın. Qeyd edək ki, Hüquq və İnkişaf İctimai Birliyi seçki hüquqlarının müdafiəsi çərçivəsində şikayət edən namizədlərə pulsuz hüquqi yardım göstərir. Nobətəli Pələngova da Hüquq və İnkişaf İctimai Birliyi tərəfindən pulsuz hüquqi yardım göstərilib.